Bilirəm. Gözlədiyin kimi gəlmədim, anam. Heç sən də gözlədiyim kimi qarşılamadın. Gülmədin, öpmədin, sarılmadın. Amma nə yalan deyim, tabutuma sarılıb ağlayanda sanki elə həmin an ruhum bədənimdən çıxdı. Bayrağa toxunma, qoy o dalğalansın. Məni öz örpəyinə bük, ana. Əsrim mənə yol yoldaşı olsun. Atama da de, üzülməsin. Şəhid ataları nə qədər məğrur olsalar da, tək qalanda ağlayırlar. Göz yaşları gözlərindən səssiz axar. De, arxanca, doyunca baxsın. Axı bütün şəhid ataları eyni cür baxır.